Salam əziz izləyicilərim, bugün mən çox yumuşaq, çox fərqli bir xəmir olan keks hazırlayacağım. Videolarımın davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın. Keçi hazırlanmasına. Bunun üçün bizə lazımı 4 ədəd yumurtanın ağı, 1 stəkan yarım şəkər tozudur. Bunun yarısını yumurtanın ağının üzərinə əlavə edirəm. Mikserlə tam qarışdırıram bu cür ağırana qədər. Baxın, bu qədər belə qarışdırıram. Burada 4 yumurtanın sarısıdır. Qalan şəkər tozunu da bura əlavə edirəm. Yumurtanın sarısını da tam qarışdıram. Baxın, bu cür bu da ağırana qədər qarışdırdım. Yarım armudu stəkanla qaynar su əlavə edirəm. Və armudu stəkan dolusu duru yağ əlavə edirəm. Bunları da belə qarışdırıram. Bir limondu, limonun qabığını rəndədən keçirirəm. Və limonun suyunu. Limonun suyu zövqə görədir. İstəsəz bütöv limonun suyunu da edə bilərsiniz ya da yarısını. Qabığını buraya əlavə edirəm. Qabığı qəti acılıq vermir. Həmişə sualı verirlər. Amma heç acılıq vermir. Çox da gözəl ətirli bir pirok alınır. Ya da ki, keks nə hazırlasaz limonun qabığına acılıq vermir. Çox gözəl alınır. Limonun suyunu da əlavə elədim. Qabığını da qarışdırdım. Və bir stəkana 2 barmaq aşağı qaraqdalı nişastasıdır. Bunu kartof nişastası ilə də əvəz edə bilərsiniz. Qara nişasta ilə hazırlanan bu kekslər olsun, biskvit olsun çox havalı, rahat qabarır. Çox adam deyir ki, keks alınmadı ya da biskvit alınmadı. Nişasta ilə olan çox gözəl rahat qabarır, hündür bir biskvitlər alınır. Burada 1 stəkan dolu və 1 xörək qaşığı da əlavə undu. 1 paçka qabartma tozu əlavə elədim, qarışdırdım və hissə-hissə bura belə əlavə edirəm. Mikserlə qarışdırıram. Unun qalan hissəsini də əlavə elədim. Baxın, belə bir xəmir alınır. Mikseri kənara qoyuram və yumurtanın ağını bura qaşıq-qaşıq belə əlavə edib bir istiqamətə bu cür qarışdıracağım. Tam bərabər qarışanacağım. Bu qaydana yumurtanın ağını tam bura belə qarışdıracağım. Xəmirimiz demək olar tam hazırdır. Mən belə bir formada bişirəcəm. İçərisini yağlayıram. Zövqə görə istədiyiniz cür bir formada bunun enliləri olur. Bu cür bişirə bilərsiniz. Adi 4 günc ya yumru qabda bişirə bilərsiniz. Ölçüsü 24-ün, məsəl ki, 24-ə, 25-in 23-ə belə bir ölçüsü. Ondan geniş də götürə bilərsiniz. Nazik alına bilər. Hündür götürsə, dar götürsəz, biraz hündür alınacaq. Bu xəmirdən rahat bir tort da hazırlaya bilərsiniz. Hətta tortu biskvitini, məsəl üçün, nəmləndirik. Buna ehtiyac da yoxdur. Tərkibində yağ olduğuna görə çox belə yumuşaq və quruluğu olmayan bir biskvit alınca. Demək olar ki, həm keks kimi, həm biskvit kimi istifadə edə bilərsiniz bu xəmiri. Qaba belə əlavə elədim və 180 dərəcədə haradasa 45-50 dəqiqə ərzində bişir. Tam bişibdir. Çöplə də yoxlamışam, içərisi də gözəl bişibdir. Qabı çöyürürəm.
Baxın, belə bir yumuşaq bir kek salınıbdır. Bir plitka şokoladı üzərinə 50 qramdan biraz, 50-60 qram burada qaymaq olar, üzərinə əlavə edirəm. Mən mikrodalğalda bunu əridəcəm. Adi qazanda su qaynadıb üzərinə qoya bilərsiniz qabla bərabər. Bax bu cür. Mən mikrodalğalda hardasa bir dəqiqə yaxın bunu isitdim. Baxın, elə hindi plitka şokolad burada əriməyə başlayır. Əridikcə qaymağı tam örtür, tam plitka şokolad rəngini alır burada. Çox dadlı bir glazur alınır bu. Hətta düz kakaondan da hazırlanan glazurlar olur, amma bunun dadı daha da gözəl olur. Tam qarışdıram, plitka şokolad hələ ki qaynardı içərisində, əriyir, qaymaqdır. Baxın, bu cür qarışır. Qazanda su da hazırlasaz, o cür gözlüsü tam əriyənəcək. Və üzərinə soyandan sonra üzərinə belə gəzdirirəm. Bunu belə plitka şokoladla da eləməsəz, adi şəkər pudrası ilə də üzərinə gəzdirə bilərsiniz. Ya da ki, şəkər pudrasını üzərinə biraz limon sıxıb əridib, biraz da su əlavə edib, onu da o cür glazur hazırlayıb üzərinə çəkə bilərsiniz belə. O da qəşəng alınır. Yenə də deyim, zövqə görə. Bu cür əlavə edib, çalışıb qaşıqla hər tərəfinə belə çəkirəm. Bir plitka şokolad bu qədər bəs olur üzərinə. İki plitka şokoladdan tam üzərini örtmək olur. Və üzərinə biraz belə kakos əlavə edirəm. O da zövqə görədir. Fındığın ya da qozu ləpəsini azca belə üzərinə əlavə edə bilərsiniz. Və hardasa bir yarım saat qoyacağım soyuducuya plitka şokolad özünü tutsun. Kəsən vaxtı çox da axmasın. Soyuducudan çıxartmışam artıq. Kəsəyə baxaq, xəmiri necə alınıbdır, görünüşü necədir. Çox gözəl bir xəmiri alınıbdır, baxın. Yumuşaqdır özü də. Çox yüngül bir kek salınıbdır. Havalı bir xəmiri var. Siz də hazırlayın. Nuş olsun. Videolarım davamı üçün bəyən düyməsini basıb abunə olmağı unutmayın.